Stansiya dəyişimi edirik. Burada doğru edirik. Biraz da dayanmışsan ha. Soyuq vur bəlkə. Soyuq vur. Niye soyuq tutanda da oldu? Şey vuruyor. Ben soyuq. Ayağımdan soyuq olur. Yani şey vurdu. Alttan tanısına edilir. Ama biznes kalkıp gelişliği var. Mesela doğru çok gelişliği var. Evet. Bro, smaktan ne yapsa? Soft. Ya o yatsası hemen trenimizden. İyi. Artık. Efendim diyordum. Buraymış bir konuda ya. Sen ya ayakkabıları satacağız var. Falan yorma. Senin de ilgili. Beklen ha. Yalnız kaptan. Bu ne de? Şunun içinde bu ne de çekin. Gelirik. Öldürük. Ay, benim enerjim gitti artık. Renault enine tabura. Yorum. Beş yorum. Şeyler aldı. Gelirik. Hüseyin ne diyorsun? Dedim mi lan sana? Söz tutarı beni ifade edebileceğim şey tercih yoktu. Ben seni hiç değil mi? Bak. Bugün balkon koşuldum işte ama bana ne? Bugün tam sıra. Gözümüzde. Elimiz yeri tabakta. Tam sıra. Gelir ve sana kaydırak sonuç şunu. Anlasam da abla gözünü seveyim be abi. Sen ne? Yaxşı. Sonunda geldi tatlı. Efendim. Əllərim çatdıq, nə deyirsən? 3 gün yol elədik. Başladım. Çəkəcəksən, gözləmər. Can, sen bildin. Biraz harizleri rahat yendi. Gedeyim bunu alır. Neyse şeyinki bu kadar değildi. Mirzalar, hava yolları bu kadar değildi. Bu çok hoşuma oldu gördün mü? Ben biliyorum herkes seni tanıyacak. Gece beşliğin kimi. Etraflı bir məqalə yarazın sən üçün. Gündə daha vəziyyətlərimiz oldu. Hələ cəmdə olan vəziyyətlərim də var. Onları da qoysam var. Gəmdəkin boyunca. Sen niyə nədilər? Hayır. Qəşəngdir də. Gedirik.
Gecə keçəməyəcək. Bax, sənə görə oldu orada. O da sənə görə problemlər. İnşallah növbəti kontraktlarda görüşməyə uğurlar arzulayıram. Sağ olun. Onu çəkmək lazımdır belə. Efendim, çantalarımızı götürdük. Sağ salamat. Səyahətimiz burada da sona çatır. Tez bir vaxtda edib paylaşmaq istəyirəm. Mən də heyecanlanıram. Necə olacaq? Olmasa xatirə kimi saxlayacağım. Oldu. Xatirə kimi saxlayacağım. Bəli dostlar, videonun da sonu buradadır. Videonu tam-tamını 3-4 ay sonra editləyə bildim, vaxt tapa bildim və s. Hal-hazırda və s. Biləsiniz, çox yaxında yəqin ki, YouTube paylaşımlarından görəsiniz. Daha maraqlı, daha əyləncəli videolarla ümidvaram ki, daha əyləncəli tərzdə düzəldəcəm. 3-4 ay ərzində Azərbaycandan olduqlarının videoları var. Hamısını vaxt tapdıqca düzəldib paylaşmağa çalışacağım. Özünüzdən müğayət olun, növbəti videolara görüşənədək. Və təzə kameraya keçmək qərarına gəldim. Bu aldığım kamera sadəcə demo olaraq denəmək idi. İnşallah qismət alaram. Çox sağ olun, görüşənədək.